Əslində bu qətliam martın 30-undan başlayır, aprel ayının 3-nə qədər davam edir. Nə var ki, 30-u, 31-i, bir də aprel ayının 1-də ən böyük qırğınlar, qətliamlar həmin günləri təsadüf etdiyinə görə bu qətliamın adı 31 mart qırğını qətliamı kimi yaddaşlarda tarixə qalıb. Tarixdə bu cür yaddaşlarda qalıb. Və bildiyimiz kimi böyük bir kütlə Azərbaycanlılar haqsız yerə, məzlumcasına, amansızcasına qətlə yetiriliblər. Say olaraq da 120 min əhali qeyd olunur tarixdə. 120 min. Böyük bir rəqəmdir. Heç də balaca bir rəqəm deyil. Hələ o vaxt üçün, həmin dövr üçün, 19-cu, 20-ci əsr üçün bu çox böyük rəqəm idi. 20-ci əsrin əvvəlləri üçün 120 min nəfərin qətlə yetirilməsi böyük bir rəqəm idi. Böyük bir qətliam sayılırdı. Çünki Qarabağ xanlığının elə əhalisi həmin dövrdə 120 min nəfərdən ibarət idi. Ona görə bildiyimiz kimi biz ancaq məsələn rəqəmlərə fokuslanmayaq ki, nə qədər insan qətl etirilir, necə qətl edilir. Biz adətən görsən rəqəmlərdə ilişib qaldıq, amma məsələnin əsl mahiyyəti yadımızdan çıxır. Yaxud fikir vermirik. Görəsən, niyə bu hadisə törədildi? Bu hadisənin törədilməsində əsas məqsədlər nədən ibarət idi? Təbii ki, yaşlı nəsil bunu bilir, bir də tarixçilər bunu bilirlər ki, məsələ nədən ibarətdir. Amma əksər cəmaət bilmir deyə bir qədər o tarixi hadisələri xatırlayaq ki, niyə görə bu iş gəldi, bu yerə çatdı? Ki, o boyda kütlə amansızcasına qətlə yetirildi ermənilər tərəfindən. Niyə? Əvvəla, bildiyimiz kimi, Türkmənçay müqaviləsində Azərbaycan iki yerə parçalananda Türkmənçay müqaviləsinin əsas şərtlərindən biri bu idi ki, İran və Türkiyə arasında olan ermənilər köçürülsün İrəvan xanlığına. Türkmənçay müqaviləsi bağlanana qədər İrəvan xanlığının 70% əhalisini Azərbaycanlılar, müsəlman Azərbaycanlılar təşkil edirdi. 70% İrəvan xanlığının 70% əhalisi 19-cu əsr, 20-ci əsrin əvvəllərindən, 19-cu əsrin əvvəllərindən gedir söhbət. Deməli, 19-cu əsrin əvvəllərinə qədər İrəvan xanlığının əksəriyyətinə müsəlman Azərbaycanlılar təşkil edirdi. Və həmin müqavilə bağlanan vaxtı, yəni digər bir qism, o qalan 30% ki var, onların da 13%-ni cəmi ermənilər təşkil edirdi. 70% Azərbaycanlılar, cəmi 13% İrəvan xanlığında ermənilər yaşayırdı. İndi də görsən, məsələn, Azərbaycanda görsən, müxtəlif xalqlar bir Azərbaycanlı olaraq birliyi göstərirlər. Müəyyən dərəcədə hər bir xalqdan Azərbaycanda hal-hazırda nümayəndələr var, nümunələr var. Həmin dövrdə də İrəvan xanlığında da həmçinin 13% erməni var idi. Amma təəssüflər olsun ki, o müqavilədən sonra 80 min İrandan, 40 min də Türkiyədən erməni ailələri, ermənilər köçürüldü İrəvan xanlığına. Və Azərbaycan xalqının başının bəlası da ondan başladı. Və 120 min əhali artıq İrəvanda məskunlaşandan sonra əsas məqsəddə Sovet Rusiyasının, belə deyək, o dövrdə Rusiyanın əsas məqsədi bu idi ki, 3 müsəlman ölkəsinin arasında yeni bir xristiyan gücü yaratsın, dövləti yaratsın. 3 müsəlman xalq, İran xalqı, Azərbaycan xalqı, Türkiyə xalqı arasında o vaxt orada cəmi Zaqafqaziyada bircə xristiyan ölkəsi kimi Gürcüstan tanınırdı. İstədilər Gürcüstan da tamamilə həmin dövrdə 20-ci əsrin əvvəllərində artıq Rusiyanın əsarəti altında, idarəçiliyi altında idi. Yeni bir qüvvə kimi də Ermənistan da orada bir xristiyan gücü kimi, qüvvəsi kimi yaratıcı istədiyi vaxt öz məqsədləri üçün istifadə edə bilsin. Bəli, ondan sonra artıq Ermənistan hökuməti 1918-ci ildə ilk olaraq Zaqafqaziya ölkələrindən Gürcüstan öz müstəqilliyini elan elədi. Mart ayının daha doğrusu 26-sında, 28-də Azərbaycan, 29-da da Ermənistan öz müstəqilliyini əldə elədi. Və Ermənistan dövləti yaranandan sonra, yəni 20-ci əsrin əvvəlində yaranıb
Ermənistan dövləti. Çox maraqlı faktdır. 19-cu əsrin əvvəllərində İrəvan xanlığına köçürülür. 20-ci əsr 100 ildən sonra, bir əsrdən sonra artıq Ermənistan ərazisində Ermənistan dövləti yaranır. Və ondan sonra isə təbii ki, Ermənistan xalqı, belə deyək, dövləti yaranandan sonra fikirləri böyük iddialara düşürlər ki, dənizdən dənizə bir ölkə yaratsınlar. Ona görə də Mart soyqırımı, 31 Mart soyqırımı ilk soyqırım deyildi. 1928-ci ildə olan o Mart soyqırımından qabaq da 1905-1907-ci ildə soyqırımlar olmuşdu. Amma bu çox dəhşətli, çox amansız bir qətliam idi və ondan sonra da artıq 1928-ci ildən etibarən İrəvan xanlığında olan Azərbaycanlılar da qorxu hissi yaradıldı və bir-bir köçürülməyə başladı. 1948-53-cü illərdə böyük köç yarandı İrəvan xanlığından qərb-şərq zonasına, Bakıya və digər yerlərə köçmələr, Qarabağ xanlığına və s. və ilahi yerlərə və ən sonuncu köç də 1988-ci ildə baş verdi. Məqsəd bu idi ki, İrəvan xanlığı boşaldılsın, tamamilə ermənilərin ixtiyarına, yəni xristiyanların ixtiyarına keçsin müsəlman torpaqlar. Çox təəssüf ki, bu mənfur niyyətləri həyata keçirmək üçün böyük qırğınlar törədilib və Allaha şükürlər olsun ki, Allah Taala heç bir zalimin etdiyi əməldən qafil deyil. Allah Taala sonda bizim torpaqlarımızın bir qismini də olsa 20-ci əsrin əvvəllərində 1918-ci ildə hansı şəkildə isə o şəkillər qaytarmağı bizə nəsib elədi. İnşallah o gün olar ki, İrəvan xanlığından köçmüş həm yerlilərimiz də Allahın izni ilə öz ata-baba yurdlarına qayıdarlar.